Salamu aleikum dostlar. Bugünkü videoda mən sizə 7 e, əmələt sisteminə e, təyin olunan parolları necə sıxdırmaq olar? Bu haqqda izah eləyəcəm. Bunun üçün nə etmək lazımdır? Kompüterimizə ilk əvvəl e, parol təyin eləməliyik. E, demək, bunun üçün giririk: Пуска, Панель управления, Учётная запись пользователя. Учётная запись пользователя ni seçilir və burada Создать пароль учётной запи parol hə, 1 2 3 4 5 6 təyin eləyək. Məsəl üçün başqa bir şey də təyin eləyə bilərsiniz siz. Və burada pat vericidir, yəni tə, təkrarən təsdiq et 1 2 3 4 5 6 təyin etdik və sağdakı parolla vurduq. Kompüterimizə belə bir parol qoyduq. Kompüterimizi yenidən daxil olmağa çalışaq. Baxaq görək parol keçərlidirmi. Bəli, parol götürülmə 1 2 3 4 5 6 təyin etdiyimiz parol vasitəsilə kompüter açılır. E, təyin etdiyimiz parol müəyyən vaxtdan sonra yaddan çıxarsa və hətta ümiyyətcə, yəni başqa bir kompüterdə nəsə bir iş görmək istəyirsiniz və o, o kompüterdə parol, parol olarsa, yəni daxil olmağa icazə yoxdursa, siz o parolu necə sındıra bilərsiniz? Bunun üçün Hirenboot texnologiyası vasitəsilə və ümiyyətcə bu Hirenboot texnologiyası vasitəsilə siz bir sıra əməliyyatlar yerinə yetirə bilərsiniz. Həmçinin Windows 7 əməliyyat sisteminə qoyulan parolu da sındıra bilərsiniz. Nəinki Windows 7, həmçinin Windows 8 ə Windows 10, əntəbə digər əməliyyat sistemi Windows XP əməliyyat sistemində də bu, bu əməliyyatı yerinə yetirmək olar. Bunun üçün kompüterimizi də restart verməliyik. İlki evvel. Və kompüterimiz açılarkən biz ə, funksional düymələr vasitəsilə komanda veririk ki, kompüter hard diskdən yox, CD-dən açılsın. E, və gördüyünüz kimi burada məndə e, F11 düyməsi vasitəsilə komanda verəcəm. F11-i vurduqda belə bir menyu açılır. Burada birinci SATA, kompüterin öz yaddaşıdır. Yəni hard diski. Windows yüklü olan, əməliyyat sistemi yüklü olan hard diskdir. CD DVD ikinci kompüterin özünün CD-romudur. E, məndə nasaz olduğu üçün mən onun vasitəsilə açmayacam və əlavə olaraq mən USB eee USB vasitəsilə qoşulan, yəni vнешni, çöldən qoşulan bir sidrom qoşmuşam kompüterə və diskimi bu sidrom vasitəsilə açacağam. Yəni üçüncü nömrəyə seçirik. Enter düyməsinə vururuq. Doc programs seçirik, enter vururuq. 3-ü seçirik, yəni password and register toğus. 3-ü seçirik və eee burada e, növbəti açılan etapda isə biz altın aktiv password kent. Burada əlvizə heç nə vurmasanız da, yəni öz avtomatik seçir. 2-ni seçirsiniz. Search for MS sum bu ikisini seçib enterə vurursunuz və e, gözləyirsiniz. Burda e, görürsünüz burada press enter to continue div olan uçodnun zapistləri istifadəçi adlarını bizə e, deyir. Kompüterdə neçə istifadəçi ola bilər. Administrativ e, administratorlar, uçoduna əlavə istifadəçi adı olar. Və bu biri seçirəm. Enterə vururam və burda e, görürsünüz clear this user password Bu istifadəçi pasportunu təmizləyəni vururam və ə, aşağıda ə, qeyd edir. Ə, parol müvəffəqiyyətlə dəyişdirildi. İstənilən bir düyməni vurub çıxa bilərsiniz. Və mən burada istənilən bir düyməni vururam. Ondan sonra Control Alt Delete sıxıb kompüterə restart verirəm və ə, gözləyirəm kompüter normal qaydada hard diskdən açılsın. Və bu gözünüz kimi artıq kompüterimiz yükləndi və bizdən heç bir parol istəmədi. Proqramı e, içərisində bir neçə funksiya mövcuddur. E, ümumiyyətlə bu diski necə yükləmək olar? Mən e, videonun altında linki yerləşdirəcəm. E, və bu linkin üzərinə sıxmaqla siz həmin e, ISO faylını kompüterinizə yükləyirsiniz və oradan da diskə zap edirsiniz. DVD həcmin böyük olarsa DVD diskiə həc e, zapselin e, və e, istəndən vaxt köməyinizi çatar yani. Ümid edirəm hər kəs çox xeyirli olar. Videodan yararlanırsınız. Kanalıma abunə olmağı və videoları like atmağı unutmayın. Növbəti videolarda görüşmək ümidindeyim.